Salam dəyərli izləyicilərimiz. Bugün biz 3-cü qrupa hazırlaşan abituriyentlərimizə dəstək üçün yeni ədəbiyyat sualları təqdim edirik ki, həmin suallarımızın izahını verəcəyik. İnşallah bundan sonraki videomuzda da Azərbaycan dilinə aid izahlarımız olacaq. İzahı keçməzdən öncə hər zaman kimi kiçik bir xatırlatma edim. Demək, əgər hələ də kanalımıza abunə olmamışsınızsa, yəni kanalımıza abunə olmağı unutmayın ki, belə videolarımızın ardı gəlsin. Və bir şey də qeyd edim ki, artıq yəni 11-lərimizi yola salırıq. Sözüm 10-cu sinif, 9-cu, yəni aşağı siniflərədir ki, əgər bizlə hazırlaşmaq istəyirsinizsə, inşallah sentyabr ayında həm onlayn olaraq, həm də kursda əyani şəkildə dərslərimiz başlayır. İndidən kursumuzun nömrəsinə yazıb qeydiyyatdan keçə bilərsiniz. Və qeyd edim ki, artıq yeni qrup açılandan sonra qeydiyyat dayanır. Biz də artıq növbəti ay açacaq qrup üçün qeydiyyatdan keçə bilərsiniz. Ona görə də sentyabr ayında açacaq qruplarımıza qoşulmaq istəyənlər mütləq kursumuzun nömrəsinə yazıb qeydiyyatdan keçə bilərlər. Kursumuzun nömrəsini də aşağıda qeyd eləyəcəm. Keçək, demək, sınağımızın izahına. Birinci sual nədir? Məhəmməd Hüseyn Şəhriyarın Türkün dili şeirinə aid yanlış fikri göstərin deyir. 11-ci sinifdə verilmiş, yəni 11-ci sinifə aid bir əsərdir. Şeirdə bizdən nə istəyir? A variantında deyir ki, zəngin ideyaya malik olan əsərdə qaldırılan problemlərin həlli yolları da göstərilmişdir. Yəni problem göstərilib təbii ki. Problemin həlli yolu varmı? Bəli. Məsələn deyir ki, öz ləfsinə farsı ərəbi qatmasa şair, şeiri oxuyanlar, eşidənlər kəsir olmaz. Yəni, bu şeir bilirsiniz ki, Şəhriyar Cənubi Azərbaycanda türk dilinin qadağan olunmuşdu o dönəmdə. Yəni, türk dili qadağan olunmuşdu və bu da Şəhriyarı, digər sənətkarlar kimi Şəhriyarın da hiddətinə, əsəbinə, qəzəbinə səbəb olur və türkün dili şeirini yazır. Şeirlə də bildirmək istəyir ki, türk dilinin qarşısını kəsmək olmaz, ümumiyyətlə, dilə qadağa qoymaq olmaz. Bunu istəyirdi. Yəni, türk dili qadağan olunmuşdu, artıq fars dilindən istifadə olunurdu. Təsəvvür edin ki, türklər, orada yaşayan türklərin fars dilində danışması, yəni dövlət işlərində belə fars dilindən istifadə olunurdu. Yəni, bu da artıq dilə qadağa qoymaqda onun inkişafının qarşısına sədd çəkmək idi. Bunun üçün də Şəhriyar bu tip, yəni bu şeirini yazır. Burada da qeyd edir ki, yəni öz dilinə, öz şeirinə fars sözlərini, ərəb sözlərini şair qatmasa, yəni sırf türk dilində olsa, bu şeiri oxuyanlar da yəni o dili unutmaz. Yəni belə deyim də şeir ləzzət eləyər bu mənada. Yəni qısa deyir ki, öz dilinizə, öz şeirinizə, öz sözünüzə fars və ərəb sözlərini qatmayın. Bəli, həlli yolun göstərir, A düz fikirdir. Şeirdə eyni beyt daxilində təkrar olan sözlərin, yaxın mənalı sözlərin işlənməsi onun bədilini də daha da artırmışdı. Məsələn, elə birinci beytdə deyir, türkün dili tək sevgili, istəkli dil olmaz. Baxın, dillər təkrar olunur. Ayrı dilə qatsan, bu əsil dil əsil olmaz. Türkün dili, sevgili, istəkli dil, ayrı dilə qatsan, bu əsil dil əsil olmaz. Görsün, dillərin təkrar olunması, sonra bu əsil dil əsil olmaz, əsil sözünün təkrar olunması. Yəni, eyni beyt daxilində sözlərin təkrarı və yaxın mənalı sözlərə baxaq. Məsələn, ötməz, oxumaz, bülbülü salsan qəfəs içə. Yaxın mənalı sözlərin işlənməsi artıq onun bədiliyini artırmışdır. B variantı da doğru fikirdir. Baxaq digər variantlara. C-yə baxaq. Aparılan ədalətsiz siyasətə qarşı yazılan əsərlərdən biridir. Aparılan ədalətsiz siyasət deyəndə, yəni elə birinci beytdə mən qeyd elədim, ədalətsiz siyasət nə idi? Təbii ki, türk dilinin qadağan olunması idi. Yəni, ona qarşı yazılan bir əsərdir ki, türk dilinə qadağa etmək olmaz. Yəni, necə bir xalqın sən dilinə qadağa edib başqa bir dildə danışmasını istəyə bilərsən? Ona görə C variantı da düz fikirdir. D-də deyir ki, ana dilindən məhəbbətin tərənnüm olunduğu bu şeirdə rədifdən istifadə olunmuşdur. Elə olmaz sözü orada rədifdir ki, kəsil olmaz, əsil olmaz, xəşil olmaz. Görürsünüz, kəsil, əsil, xəşil beytlərə baxanda görəcəksiniz ki, bunlar qafiyə yaradan sözlərdir. Qafiyə yaradan sözdən sonra təkrarlanan olmaz sözü də məhz rədifdir. D variantı da düzdür. Y variantında deyir ki, türk olmayanların da bu dildən bəhrələnməsi şairi hiddətləndirir. Xeyr, əksinə deyir ki, yəni Sabir kimi bir süfrəli şair pəxil olmaz. Yəni, başqa sənətkarların fars şairi çox sözlərini bizdən aparmış. Sabir kimi bir süfrəli şair pəxil olmaz. Yəni, qeyd edir ki,
Farslar çox sözlərini bizdən alıblar. Amma deyir, yəni Sabir kimi bir süfrəli şair paxıl olmaz. Yəni biz belə deyim, ona qarşı bir paxıllıq yoxdur bizdə. Yəni buna əsəbləşmir. Əksinə bu şairi sevindirir ki, onlar bizim sözlərdən istifadə edirlər. Yəni ona görə cavab olur Y variantı. Yəni farsların bizim sözlərdən istifadə etməsi, fars şairin bizim sözlərdən istifadə etməsi şairi əsəbləşdirmir. Yəni əksinə ona müsbət baxır. Əsas odur ki, biz onların sözündən istifadə etməyək. İkinci sualımıza baxaq. İkinci su maraqlı bir sualdır. Məhəmməd Füzulinin Leyli və Məcnun əsərinin qəhrəmanı Leyli. Altda deyir ki, cümləni hansı fikirlə tamamlamaq olmaz. Yəni, Leyliyə aid səhv fikri tapmalıyıq biz. Sevməyi və sevilməyi eyib bilməyən düşüncəsinə görə Məcnuna yaxın olan obrazdır. Yəni, Leylinin zəmanəsində, bilirsiniz, Leyli kimi məktəbdə oxuyan qızlar da var idi və Leylinin düşüncəsi onlardan fərqli idi. Ümumiyyətlə, zəmanəsinə görə Leylinin düşüncəsi fərqli idi ki, Leyli üçün sevmək, sevilmək qəbahət deyildi. Amma onu anlamayan zəmanə üçün təbii ki, bu qəbahət idi. Ona görə də yəni, düşüncəsi fərqli idi, sevməyi və sevilməyi eyib bilmirdi. Düşüncəsinə görə də Məcnuna yaxın idi ki, ona görə yəni, Məcnun ilə bir-birlərini sevirlər. Daha sonra öz məhəbbətinə sona qədər sadiq qalır. Deyə bilərsiz ki, müəllim, İbn Səlamə ərə gedir də necə sadiq qala bilər ki? İbn Səlamə ərə gedir. Yəni, belə deyim də, o dövrün qanunlarına zahirən tabi olur, amma daxilən tabi olmur. Yəni, İbn Səlamə ərə gedir, görürsünüz, İbn Səlamə özünə yaxın buraxmır. Daha sonra, yəni, öz daxilində mübarizə aparır, təbii ki, mübarizəsində də qalib ayrılır deyə bilərik. Amma adətənələr onları sıxırdı. B variantı da düzdür. Sonra D-yə baxaq, hüquqsuz və ixtiyarsız olduğundan şikayətlənir. Məcnun ona, məsələn, məktub yazanda bildirir ki, yəni, öz hüququm məndə, öz əlimdə deyil. Yəni, bilməm deyir, kim idi satan, kim aldı. Hüququm məndə deyildi, yəni, öz ixtiyarım məndə deyil. Ona görə deyil, yəni, deyil, bir söz deyə bilmərəm. D variantı da düzdür. Özünü satmaq üçün aksiyona çıxarılmış əşyaya bənzədir. Bilməm kim idi satan, kim aldı. Bəli, yəni Məcnun onu öz məktub yazır və məktubunda vəfasız adlanır. Məcnun eşitdir ki, İbn Səlamə ərə gedib məktub yazır və məktubunda vəfasız adlandırır. Leyli də cavab məktubu yazır ki, yəni bilməm kim idi satan, kim aldı. Yəni mənlik deyil də bir şey. Sanki əşya kimi deyir, məni o filmlərdə olur. Qiymət hərə bir qiymətdir, aksiyaya çıxardırlar da, hər hansı bir əşyanı çıxardıb qoyurlar, hərə kim yüksək qiymət verdiyindir. Eyli özün ona bənzədir ki, yəni elə bir aksiyana çıxarmış bir əşyaya bənzədir. Yəni satılmış bir əşyaya bənzədir özün. Yer düzdür. Amma C variantına baxın, ətrafındakılar onu anlamadığı üçün təbiətə üz tutur. Təbiətə üz tutan kim idi? Səhralara, vəhşi heyvanlarla yaşamağa məcnun idi. Ona görə cavab C-dir. Yəni C variantı Leyliyə yox, Məcnuna aid olan fikirdir. Düzdür. Leylinin də ətrafındakılar onu anlamır, amma Leyli təbiətə üz tutmur axı. Cavab C-dir. Sonra növbəti sualımıza baxaq. Üçüncü sualdır hər halda. Mən bacardığım qədər yaxından göstərməyə çalışıram ki, sualı siz də görəsiniz. Hə. Hansı fikir Səsli Qız poemasının ideya məzmununa aid deyil? Əhməd Cavad Yaradcılına aiddir 11-ci sinifdə. İnsanın qəddarlıqla məhv edilməsinin yol verilməz olması. Səsli Qız əsərində bilirsiniz ki, bir ölkəyə, yəni orada qalib məğlub şahı görmüşsə, bir ölkəyə mühasirəyə alırlar. 6 ay mühasirədən sonra ölkəni işğal eləyirlər. Çoxlu şəhidləri olur ölkədə və insanlara belə deyim də o şəhidlərin yasını belə saxlamağı qoymurlar. O ölənlərin yasını belə saxlamağı qoymurlar. Yeni şah taxta çıxacaqdı deyə insanlara ağlamaq yox, gülmək əmri verirlər. Çünki şah deyir ki, mən yəni şənliklə taxta çıxmaq istəyirəm. Cəmaat yas içində də onlara məcbur gülmək əmri verilir və müharibədə də insanlar, yəni o döyüşdə mühasirədən sonra, vətən uğrunda müharibədə insanlar döyüşəndən sonra necə insanlar qəddarlıqla məhv olunur. Ona görə də yəni ideyasında şair əsas yazmağının məqsədi nədir? Səsli qız yazmağının məqsədi ki, insanların qəddarlıqla məhv etmək olmaz. A düzdür. B-yə baxaq. B qalsın. C-yə. Xalqın azadlığını heç nə ilə əvəz etməyə mümkün olmaması. Təbii ki, yəni qalib şah taxta çıxır, yəni öz sistemin qurur, amma yenə də xalq azadlığı əlindən
itirmiş xalq, yəni azadlığını itirmiş, xalqın azadlığı əlindən almışdı. Amma xalq dayanırmı? Sara şərabına, yəni şahın şərabına içicisindən nə qatır? Zəhər qatır. Şah ölür, ondan sonra xalq, ümumi xalq üsyanı başlayır və üsyan başlayandan sonra da qalib şahın adamları devrilir. Xalq müstəqilliyə qovuşur, belə deyim də. Müstəmləkçə şəraitində yaşamaqdan azad olunur. Burada göstərir ki, yəni xalqın azadlığını əlindən almaq olmaz. Düzdür. İnsanlığın əzilməsi ilə şairin barışmamağı, yəni o qədər insanlar vətən uğrunda canından keçirlər, yəni insanları vəhşicəsinə torpaqlarına soxulurlar, mühasirəyə alırlar və onları vəhşicəsinə həqiqətən də öldürürlər, yəni şəhid edirlər, amma şair buna görə yazıb ki, insanlığın əzilməsi ilə yəni barışmadığını bildirir. Olmaz deyir, yəni insana belə zülüm olmaz. Vətənin düşmən hücumundan müdafiə edilməsinin və vətəndaşın şərəf işi olması. Təbii ki, hər bir vətəndaşın borcu nədir? Vətənini qorumaq. Burada da deyir, vətənin düşmən hücumundan müdafiə edilməsi hər bir vətəndaşın şərəf işi, borcudur. Yəni mən bu vətəndə yaşayıramsa, mən bu vətəni də qorumalıyam, xidmət etməliyəm. Yəni qatıb gizlənməli deyiləm ki, əsas ideyalarından biri də budur. Düzdür. Məsələn, Arqun kimilər. B variantına baxın, amma deyir, hakim təbəqənin göstəricisinə düzgün əməl olunmaması. Düşünək bir dənə hakim təbəqəni Səsli qız əsərində. Qalib şah var idi, məğlub şah var idi. Orada əsərin içində oxuyanda görürük ki, heç xalq əvvəlki məğlub şahın dönəmində də yəni yaxşı yaşamırmış. Əsərin əvvəlki hissələrinə baxın. Yəni deyir, onsuz da gülmək zaten yox idi, ağlamaq oldu yasaq. Bu nə deməkdir? Gülmək yox idi, ağlamaq da yasaq oldu. Yəni deyir, o əvvəlki şahın dönəmində, yəni öz şahın dönəmində də ölkə deyir, bəlkə ölkəni o qədər yəni yaman günə qoymuş da, insanlar gülə bilmirmiş, o vəziyyətdəymiş ki, ölkə. Bu qalib şahın dövründə də ağlamaq da yasaq olur. Yəni o qədər qəddar hökmdar olurlar ki. Və ölkə mühasirəyə alınanda ölkənin hökmdarı və yüksək rütbəli adamlar hamısı Yəni, yüksək rütbəli adamlar keçirlər, gələn, mühasirəyə alan hökmdar, yəni işğal etməyə gələn hökmdarın tərəfinə keçirlər. Bu biri hökmdar da malın mülkün verir, keçir xalqın içinə, yəni canın qurtarır. Yəni, ölkə uğrunda savaşmırlar. Ölkə uğrunda savaşan aşağı təbəqənin nümayəndələri olur. Ona görə də burada hakim təbəqəyə nə göstəriş verdi ki, onun göstərişinə də düzgün əməl olunmadı? Hakim təbəqə neyinirdi ki xalq üçün? Hakim təbəqə vuruşmadı, yəni satqınlıq elədi, keçdi digər yəni şahın belə deyim də tərəfinə. Hökmdar da malın mülkün verdi, canın qurtardı. Nə hakim təbəqə nə göstəriş verdi ki, onun göstərişinə də düzgün əməl olunmadı. Ona görə cavab olur B variantı. Səsli qız əsərindən elə YouTube-da izahımı vermişik, kanalımızdan tapa bilərsiniz. Elə YouTube-da da səsli qız yazsanız izahımız çıxacaq. Oradan da əsəri oxumayanlar, oradan da baxıb dinləyə bilərlər. İzahını vermişik. Sonra, baxaq dördüncü suala. Maraqlı bir sualdır. Azad hekayəsi, 7-ci sinif. Mirzə İbrahimovun Azad hekayəsində Azad obrazına aid olan fikri göstərin. Azad obrazına aid olan fikri göstərin. Yəqin ki, oxumusunuz bu yəni hekayəni. Çox maraqlı hekayədir və oxumağınız məsləhətdə olan hekayələrdən biridir. Ümumiyyətlə, hekayədə nədən danışılır? Mən sualları belə ətraflı izah edirəm. Bir də görürsünüz, yazılar ki, 15 sualı 40 dəqiqə izah elədi müəllim, 15 sualı yarım saat izah elədi. Yəni, əzizlərim, 15 sualdır, 5 variant var. Hər variantında da 2 dəqiqə artıranda neçə elir? Yəni, 15 sualın 5 variantını vurun. 75 elir, səhv eləmirəmsə, 75 variant elir. 75 variantın ilə bir də, hələ belə deyim də, A variantına bir dəqiqə izah eləsəm mən, gedir çıxır elə bir saada. Yəni, mən burada məqsədim, hə, cavab burada demək D variantıdır. Azad milli azadlıq mübarizəsinə qoşulur, digərləri deyil. Digərləri niyə deyil? Mənim məqsədim burada sizi deyini reklam eləmək deyil axı. Yəni, azad deyib deyini reklam eləyim. Nə öyrəndiniz ki burada? Yəni, burada məqsədim, o saat, siz onsuz da bunu oxuyursunuz da, yəni oxumursunuz, buna aid testlər işləyə bilərsiniz. Məqsədim sizə digər variantların nə üçün olmadığını göstərməkdir. Bu tip testlər sizin qarşınıza gələndə, müəllim bunu demişdi deyib, rahat şəkildə o variantın üstündən xətt çəkməkdir. Ona görə də kimin səbri çatmırsa, ümumiyyət izahlarıma qızaq qulaq asmaq istəmirsə, indidən elə kanalımızı tərk eləyə bilər, öyrənmək istəyənlər də buyurub baxa bilər.
Ya ona görə vaxt uzun danışdır belə falan, uzun danışmağımız sizə xeyirdir. Biz sevmirik burada uzun danışmağı. Yəni biz gündə təsəvvür edin bu qədər danışsaq biz, hələ bir zaha bu qədər vaxt sərf eləsək görün nə qədər. Hər gün demək olar ki bizim günümüz belədir. Tək bu video deyil, gündə 3 dənə, 4 dənə, 5 dənə, 10 dənə hələ yetmir planşet üzərində videolar çəkirik. Təbii ki, onlar gizli linklə kanalımızdadır. Onlayn qruplarımız üçün hər birini aça bilmirik. Sizin üçün də əlimizdən gələn qədər yəni, çalışırıq ki, nəysə, bir şey eləyək. Nəysə, çox danışmayayım, keçim. Aid olan fikri istəyir. Bilirsiniz ki, Azad hekayəsi, yəni, belə bir şeydir. Sabirdə Səttarxanadır, daha sonra elə Mirzə İbrahimovda Gələcək gün əsəridir. Bir də Azaddır. Cənubi Azərbaycanda, demək, Ağa Məhəmməd Şah Qacar əsərinin özündə də var. Cənubi Azərbaycanda azadlıq hərəkatı, milli azadlıq hərəkatına qarşı belə deyim, yazılan əsərlərdir. Daha doğrusu, milli azadlıq hərəkatının təsvir olunduğu əsərlərdən biridir ki, burada yazıb ki, Qarabağ uğrunda gedən döyüşlərdə iştirak edir Azad. Qeyd etdim, Cənubi Azərbaycandaydı burada. Yəni, döyüşlər Cənubi Azərbaycanda gedirdi. Xalq müstəmləkə şəraitində yaşayırdı və azadlığa çıxmaq istəyirdi. Yəni, bütöv Azərbaycan yaratmaq istəyirdi xalq. Ona görə Qarabağ uğruna gedən döyüşlər deyil. Cənubi Azərbaycandır burada. Yəni, milli azadlıq mübarizəsi təsvir olunur. Düşmənlərlə mübarizədən qalib ayrılır. Əfsuslar olsun ki, Azad öldürülür Zəncanda. Oxumusunuzsa hekayəni, oxumamışsınızsa dayandırın burada. Gidin, 5 dəqiqə o hekayəni oxuyun, qaydın gəlin. Demək, düşmənlərlə mübarizədə qalib ayrılmır. Yəni, İgidcəsində döyüşsə də təbii ki, şəhid olur, yəni öldürülür. B variantı da getdi. Sakit və qorxaq təbiətli olduğu üçün sükutlu deyirdilər. Bəli, sükutlu adlanırdı, amma sakit olduğu üçün qorxaq deyildi. Ona görə C variantı da yanlışdır. Y-yə baxaq, təhsilini başa vurduqdan sonra dərzi şagirdi deyir, işləyir. Təhsilini başa vura bilmir, 9-cu sinifə qədər oxuyur. Yəni, kasıb olduqları üçün burada Azadla yanaşı onun dostu Fərdi obrazı da var. Hər ikisi kasıb idi ailələri, amma yəni, bunlar ümumiyyətlə dolana bilmirdi. Bir anası idi, bir özü. Ona görə də yəni, təhsilini başa vurur və dərzi şagirdi işləyir. Başa vurmamış dərzi şagirdi işləyir. Yəni, 9-cu sinifi qutaran kimi bitirə bilmir. İmkanları ona yeni şərait vermir. Ona görə təhsilini başa vurmaq fikri səhvdir. Y variantı da yanlışdır. Deyə baxaq, milli azadlıq mübarizəsinə qoşulur. Bəli, öz xalqı üçün, öz vətəni üçün milli azadlıq mübarizəsinə qoşulur, yəni mübarizə aparır və həmin döyüşlərdən birində də, Zəncanda gedən döyüşlərdən birində də şəhid olur. Təbrizdən Zəncana gedir, orada da şəhid olur. Demək, cavab olur D variantı. Daha sonra, 5-ci suala baxaq, maraqlı, asan suallardan biridir. Dördlü şeir şəkilində verilmiş ağı və laylanı hansı xüsusiyyətinə görə bir-birindən fərqləndirə bilərik? Rahat bir sualdır. Ağı ilə layla. Baxın, bura yazıram ağı, bura da yazıram layla. Dördlü şeir şəkili deyil, düzdür, dörddük. Yəni, dörd misra. 1, 2, 3, 4. 1, 2, 3, 4. İkisi də dörd misradan ibarətdir. Deyir, həyata əksilətdirmə üsulu. Həyata əksilətdirmə üsulu hansılardır? Lirik, epik, dramatik növ. Düzdür mü? Ağı ilə layla. Hansı növdə yazılır? Hər ikisi lirik növdə yazılır. Ona görə, yəni ikisi də lirik növdə yazıldığına görə, bunların ikisi də lirikdir. Deyir, biri-birindən nə ilə fərqlənə bilərlər? Lirik növdədir. Necə fərqlənsinlər? A düzdür. Yəni, A səhv fikir daha doğrusu. Fərqlənmirlər. İkisi də lirik növdür. Misradakı hecaların sayına əsasən, hər ikisi dördlükdür. Hər ikisində də misrasındakı hecaların sayı bərabər ola bilər. Yəni, layla ilə ağının ümumiyyətlə formaca, dördlü şeircə formaca eyni olur. Yəni, ona görə misradakı hecaların sayı da bərabər olur. B variantı da getdi. Sonra formasına əsasən, baxın, dördlü şeir şəklindədir. Forması da eynidir, qafiyyə quruluşu da eynidir. Yadınızda saxlayın ki, məzmun, mövzu və məzmun həmişə yadda saxlayın, dəyişkən olur, fərqli olur. Bax, məzmun olmadı, mövzu oldu, götürün. Forma eyni olur, qafiyyəsi həmişə eyni olur deyil. Sadəcə, dördlük dediyinə görə, bax, mən burada dörd dənə xətt çəkmişəm, nə görürsünüz? Dördlük, ikisi eyni deyil. Qafiyyəsi də eyni olacaq, forması da eyni olacaq, hecaların sayı da eyni olacaq, həyatı əksilətdirmə üsulu da eyni olacaq. Amma məzmun fərqli olur. Ağı, ümumiyyətlə,
Bilirsiniz ki, faciəvi məqamlarda deyilir, düzdür. Məsələn, biri yaxınını itirəndə, ümumiyyətlə də yəni, ölü yerlərində filan deyilən bir nəğmədir ağı. Ağı, yəni məzmununda kədər var. Amma Layla nədir? Ana uşağını yatızdıranda oxuyur, düzdür mü? Yəni, burada uşağı yatızdırmaq üçün deyilir. İkisinin də məzmunu eynidir mi? Xeyr. Biri yastarda deyilir, biri uşağı yatızdıranda oxunur. Mövzusu, məzmunu fərqli olur. Yəni, yadda saxlayın ki, mövzu və məzmun dəyişkən olur. Başa düşün əsas. Yəni, əzbərləməklə deyil. Başa düşün ki, həqiqətən də necə olar ki, ikisinin də mövzusu eyni ola bilər? Ağın da, layla da, bundan, bunlar bir-birindən nəyinə fərqləndi? Nə oldu qafiyəsi eyni oldu, forması eyni oldu, məzmun? Və buna niyə ağı deyirəm, ona niyə layla deyirəm, mövzu eynidirsə? Təbii ki, mövzuları, məzmunları fərqli olmalıdır. Bunu ağı adlandıram, bunu layla adlandıramsa, demək məzmun fərqlidir. Cavab deyil. Sonra, rahat sualıydı. Keçək növbəti sualımıza. 6-cı sual. Çox sevdiyiniz, məncə bədii təsir, fayda vasitələrindən biridir. Ötən dəfə nə izah eləmişdim? Qoy yanında qalsın. Cahandar ağa kimi bir pəhləvan. Rəylərə yazmışdılar, orada kimi var, təşbihdir. Nə təşbihindən danışırsınız siz orada? Cahandar ağa kimi pəhləvan. Yəni, hazırlaşırsınızsa, gedin müəlliminizin yanına. Deyin ki, ay müəllim, məni başa sal görün, burada kimi var, niyə təşbih deyil? Əgər sizə deyiblərsə ki, hansı cümlədə kimi var, təşbihdirsə, necə indidən o müəllimin yanından çıxın. Gec deyil hələ də. Yadda saxlayın, bütün kimi olan cümlələr təşbih deyil. Təşbihdən nə olmalıdır? Bənzəyən olmalıdır, bənzədilən olmalıdır. Bənzətmə qoşması, bənzətmə əlaməti. Bəzən qoşma ilə əlamət işləmir, bənzəyənlə bənzədilən işlənir. Nümunə vermişdim ki, Cahandar ağa kimi bir pəhləvan. Deyirlər, burada təşbih var. Hanı burada təşbih? Deyirəm ki, sənin kimi qız görmədim. Var burada təşbih? Səni qıza bənzər. Nə danışırsınız siz? Səni qıza Cahandar ağa kimi bir pəhləvan. Burada Cahandar ağanın özü yəni, pəhləvan kimi verir. Cahandar ağanı pəhləvana bənzətmir ki. Demir ki, Cahandar ağa pəhləvan kimi döyüşdü. Belə demir. Yəni, təşbihi başa düşür. Əgər çətinliyiniz varsa, YouTube-da izahımız var. Geniş şəkildə də sizin üçün, geniş şəkildə də izahını vermişik. Oradan girib baxa bilərsiniz. Nümunədə işlənmiş bədii təsir və ifadə vasitələrini göstərin. Ah çəkdim, başım üstə yarpaqlar əsdi. Gülüm, sənin qəlbin əsmədi. Yaxşı, dramatikləşməyin, keçək. Ah çəkdim, başımın üstə deyir yarpaqlar əsdi. Gör necə ah çəkibsə, də necə içdən ah çəkibsə, başının üstündə yarpaqlar əsibdir. Nə var burada? Şişirdib də, sən ah çəkirsən, yarpaq orada nəsir? Şişirtmə nədir mübaliğə? Daha sonra, deyir, sənin başın üstə yarpaqlar əsdi, gülüm. Sənin qəlbin əsmədi. Demək, mübaliğəmiz var. Bax, yarpaq əsdi, sənin qəlbin əsmədi. Əsdi, əsmədi. Əks fikirlər var, nə olacaq? Təzad. Mübaliğəmiz var, təzadımız var. Bir dənə də sizə bir nüans verim. Gülüm. Bu da metafordur. Demək, cavab D variantıdır. Ay müəllim, gülüm niyə metafor olur ki, gülə bənzədir də? Yazın ki, metafor və metonimiya. Başa düşmədirsə, çıxın bu videodan. Gedin, yazın YouTube-da metafor və metonimiya. Oradan metafor hissəsinə baxın. Eynən, bunu bax toxunmuşam. Gülüm, bülbülüm, sevdiyim, canım. Yəni, Allah nə verdisə, bədii ədəbiyyatda işlənir. Çiçəyim, böcəyim, baxın, şeirlərdə işlənən gülümdür, bülbülümdür, canımdır, sevdiyimdir. Bax, şeirlərdə işlənən bu xitablar metafor adlanır. Yadda saxlayın. Bax, bunu qeyd edin. Bax, gülüm nədir burada? Metafor. Bəs salam. Rahat şəkildə izahını istəyirsə, geniş izah eləmişik. Metafor, metonimiya izahına baxın, görəcəksiniz. Metaforumuz var. Ah çəkdim, başımızda yarpaqlar əsdi. Mübaliğəmiz var. Əsdi, əsmədi, təzad var. Təzad, mübaliğə, metafor. O da olur D variantı. Müəllim, bəs burada inversiya yoxdur. İnversiya ədəbiyyatda xəbərin yerini dəyişməsidir. Əsdi, əsmədi. Hanı? Məli, bəs gülüm sonunda da xitab inversiya pozulması sayılmır. Xitabı harada işlədirsiniz? İşlədin, inversiya pozulması sayılmır. Yəni, burada inversiya var, daha doğrusu inversiya hadisəsi sayılmır. Yəni, gülüm sözündə xitabın sonunda işlənməsi. İnversiya yoxdur burada. Yəni, belə deyim, düzgün cümlədir.
Daha sonra Şah İsmail Xətai Dəhnamə əsərinə aid doğru fikri göstərin. Gəlin bir-birinə buradan baxaq. Deyir ki, əsərin əvvəlində Aşiqin doğru fikir istəyir. Aşiqin dilindən deyilən Bahariyə hissəsində təbiətin təsviri əsas yer tutur. Deyə bilərsiniz ki, hə, əsərin əvvəlində Bahariyə var idi, Bahariyədə də təbiətin təsviri var. Düz deyirsiniz, var. Amma o Aşiqin dilindən deyil axı. Kimin dilindəndir? Müəllifin. Yəni, Şah İsmail Xətainin dilindən. Müəllifin öz dilindəndir. Aşiqin dilindən deyil. Ona görə A variantımız yanlışdır. Baxaq B-yə. Hecə vəzində yazılan bu əsərdə müəllif eşqə əsatiri rəng qatır. Bəli, əsərdə müəllif eşqə əsatiri rəng qatır. Nə deməkdir o? Yəni, görürsünüz, bir pəriyə aşiq olur. Belə deyim də, qeyri-real bir hadisə, əsatiri o deməkdir. Əsatirlər, miflər. Yəni, qeyri-real da pəriyə aşiq olmaq düzdür. Məhəbbətə eşqə əsatiri rəng qatır. Amma əsər əruz vəzindədir axı. Əruzun həzəc bəhrində, hecə vəzində deyil. Ona görə B variantımıza çıxdıq. Əsərdə məşuqənin zahiri gözəlliyinin təsvirinə yer verilməsə də, Aşiqin düşüncəsinə əsasən onun necə biri olduğu haqqında təsəvvür yaradılır. Əsərdə məşuqənin, yəni pərinin zahiri gözəlliyinin təsvirinə geniş yer verilib. Səba birinci məktubu aparanda məşuqə, yəni onun çağırtdırır, məşuqəni görəndə ayrmayıl olur belə deyim, onun gözəlliyindən bəhs edilir əsərdə. Yəni zahiri gözəlliyinin təsvirinə geniş yer verilib. Bunu da yadda saxlayın. C variantı da yanlışdır. Keçək D variantına. D-də nə deyir? Əsas qəhrəman bu qalsın. Y-yə baxaq. İlk məktubunu bağbanın köməyi ilə məşuqəyə aparan Aşiq rədd cavabı alır. İlk məktubu bağbanın köməyinin həsəbə aparır. Düzdür, bağban da yəni öz bağına salır. Əvvəl düzdür, sərt davransa da Aşiqin israrlığını görür, bağban ona kömək etməyə çalışır. İç məktubu kim aparır? Səba aparır, düzdür? Rədd cavabı alır. Amma Səba aparır. Burada deyir ki, iç məktubunu aparan, yəni babanın köməyini aparan Aşiq rədd cavabı alır. Aşiq özü aparmır axı. Səba aparır. Ona görə Y variantımız da yanlışdır. Cavab D variantıdır. Əsas qəhrəmanın eşq haqqında fikirləri zaman keçdikcə əvvəlki düşüncəsinə nisbətən ziddiyyət təşkil edir. Əvvəl eşq əhlini, belə deyim, əbləh adlandırır. Eşqə inanmır Aşiq. Yatır yuxusunda məşuqəni görür, bir könüldən, min könlə buna vurulur. Və onun sevdası ilə, onun eşqinə düşür gəlir, pərlər yaşayan o yerə bağbanı tapır, ondan sonra yeni məşuqəyə başlayır məktubları göndərməyə. Əvvəl eşqə inanmır, sonradan yuxu görəndən sonra təbii ki, başlayır sevməyə. Yeni ziddiyyət təşkil edir. Ona görə D variantı düzdür. Sonra baxaq növbəti sualımıza. Nəcəf Bəy Vəzirovun Müsbət Fəxrəddin əsərindəki obrazlarla bağlı yanlış fikirləri müəyyən edin. Açıq sualımızdır. Mən indi oxuyub sizə doğru və ya yanlış olduğunu soruşacağam. Yanlış fikri istəyir bizdə Müsbət Fəxrəddinlə bağlı. Rüstəm Bəyin hərfləri niyə yemişəm? Rüstəm Bəyin həyata baxışı, xarakterindəki cəhətlər ilk monoloqunda üzə çıxır. Demək, iç monoloqun əsəri baxın, Rüstəm bəyin iç monoloqunda nələr etdiyini deyir. Ümumiyyətlə, onun həyatda baxışı haqqında biz görürük, xarakterinin necə olduğu haqqında iç təəssüratımız yaranır onun haqqında. Bu düz fikirdir. Əsərin əvvəlində elə Rüstəm bəyin nitqində deyilir bu. Bu düz fikirdir. Bizə nə istəyir? Səhv fikir istəyir. Səadət xanım dramaturgiyamızda iç müsbət qadın obrazdır. Dramaturgiyamızda ilk, demək, marifçi obrazdır. Marifçi qadın. Müsbət qadın deyil. Səadət xanımdan əvvəl bizim, yəni ümumiyyətlə, Müsbət Fəxrəddindən əvvəl Mirzə Fətəli Axundzadənin dram əsərləri var idi. Və bunun dram əsərlərində də təbii ki, yəni, istənilən qədər müsbət qadın qəhrəman var. Ona görə iki səhvdir. İlk marifçi qadındır Səadət xanım. Yəni, ilk müsbət qadın obrazı deyil, o səhvdir. Sonra Fəxrəddin xalqın maariflənməsi ilə bağlı böyük arzularla vətəninə dönür. Yəni, oxuyur, 5 ildən sonra vətəninə dönür. Məqsədi də xalqını maarifləndirməkdir, o digər xalqlarla eyni sırada görməkdir. Amma sonda əfsdar olsun ki, yəni özü də qeyd edir ki, bir cülüklə bahar olmaz. Ona görə də o istəyir ki, məktəblər, yəni məktəb açılsın və orada oxusunlar, maariflənsinlər, o geri düşüncədən azad olsunlar. Yəni, üç düz fikirdir. İki səhvdir. Baxaq digər variantlara.
Bura yazaq iki yadımızdan çıxmasın. Şahmar bəy cəhalətin hakim olduğu mühitin tipik nümayəndəsidir. Bu düz fikirdir. Yəni, cəhalət bilirsiniz ki, o dönəmdə geri fikirlilik, qan davası belə şeylər hakim idi. Və həmin mühitində bir nümayəndəsidir. Görürsünüz, o anasının sözünü deyir, Mələk xanımın sözünü deyir və Fəxrəddinlə razılaşmır. Yəni, Fəxrəddinlə Şahmarın baxış açısı tamam fərqlidir. Çünki o təhsilsiz idi. Yəni, cəhalətin qurbanlarından biri də o idi. Dörd də düz fikirdir. Mələk xanımın intiqamçı xarakterinə görə Rüstəm bəydən Mələk xanım intiqamçı xarakterinə görə Rüstəm bəydən tamamilə fərqlənir. Xeyr. Rüstəm bəydən bu intiqamçı xarakterinə görə fərqlənmir. Əksinə, intiqamçı xarakterinə görə Rüstəm bəylə eyni sırada durur Mələk xanım. Çünki hər ikisi, yəni biri oğlunun belə deyəndə qanın yerdə qoymaq istəmirdi Rüstəm bəy. Mələk xanım da öz həyat yoldaşının qanın yerdə qoymaq istəmirdi. Yəni hər ikisi də intiqam istəyirdi. Yəni eyni cür düşünürdülər. Ona görə 5 də səhvdir, fərqlənmirdi. 2 və 5 olur doğru cavabımız. Sonra davam eləyək növbəti sualla. Əqrəb və çanaqlı bağa, bir də kərcədan və qarışqa. Birində zəhmət, birində də belə deyim, xəyanətkarlıq göstərilir bizə. Deyil, zəhmətdə rəğbət hissi ifadə olunub. Zəhmətdə rəğbət, ümumiyyətlə, qarışqa harada varsa bilir ki, yəni zəhmətkeş heyvandır. Yəni, bir bab balaca boyuna nələr etmir ki? Ona görə bəli, zəhmətdə rəğbət hissi ifadə olunub. Bir düz fikirdir. Epik növdədir, hər ikisi təmsildir, təbii ki, epik növdədir. Üç də düzdür. Dostluq və xəyanətkarlıq qarşılaşdırılır. Əqrəb və çanaqlı bağada, yəni çanaqlı bağa onu kömək etmək istəyir. Əqrəb deyir, onu sancır. Yəni əqrəb deyir ki, bu mənim, yəni məndə olan bir şeydir də, mən sancmalıyam. Çanaqlı bağada deyir, sən sancmalsan, görün də mən sənə nə edirəm, o da süyatır əqrəb. Düzdür. Qarşılaşdırılır. Yəni çanaqlı bağa ona kömək eləmək istəyir. Əqrəb bu yaxşılığa qiymət vermir. Doğru fikirlər elə 1-3-5-dir. Demək, 2-də yazdık ki, təmsildir. Bu, hər ikisinə aid olduğu üçün 2 ortada yazılmalıydı. Ona görə, 1-in altında yazıldığı üçün 2 səhvdir. Təhkiyəyə əsaslanır. Yəni, hər ikisi epik növdədir, hər ikisi təhkiyəyə əsaslanır. 6 da burada yazılmalı olduğu üçün səhvdir. Şeir vahidi bənddir. Bəndlər formasında yazılmır. Görsün, yəni cüt-cüt qafiyələrdir və bütöv şəkillərdir. Yəni, şeir vahidi bənddir fikri səhvdir. Ona görə 4 də yanlış fikirdir. Cavab olur 1, 3 və 5. B variantı. Oxumamısınızsa, bunlar yəni çoxsu bu suallarımızın bəzilərini qəbul suallarını əhatə edir, bəziləri də özümüz hazırladığımız sınaqlardır. Ona görə mütləq qəbula düşən suallardır. Oxumamısınızsa, gec deyil. Gedin bu əsərləri oxuyun. Balaca bir şeydir onsuz da. Ən azından anlayışınız olar. Yaxşı, sonuncu sualımıza baxaq. Demək, neçənci sualımız oldu biz? Hə, 10-cu sualımız. Nə tez keçdi? Qəbulda buna oxşar bir sual düşmüşdü. Lal meşə, səhvələrimizə meşə laldır deyə salmışdılar. Yəni, geniş izah eləməkdən ötürü başqa bir nümunə ilə sizə təqdim edirəm. Deyir ki, şirin söhbət ifadəsində tərəflərin yerini dəyişilərək söhbət şirindir şəklində olsa, hansı məcaz növü alınar? Birinci gəlir şirin söhbətə baxaq ki, şirin söhbət deyəndə həqiqətən də yəni söhbət şirin ola bilərmi? Həməli, mehriban danışılar şirin olur. Ondan yəni söhbət getmir. Yəni, kimsə söhbətin dadına baxıbmı? Yəni, acı söhbətdə mi olur? Şirin yeyəndə deyirsən, anə dadlıdır bu. Elə bir şey olmur axı. Yəni, burada məcazi mənadadır, düzdür. Sual verir söhbət, necə söhbət şirin? Necə? Burada bədii təyin. Təyin varsa, ümumiyyətlə görürsünüz, məcazilik varsa və təyin varsa, bədii təyin yəni epitetdir. Burada epitetdir. Bu heç. Epitetdir. Yaxşı, bəs söhbət şirindir nədir? Söhbət şirin kimidir təşbih deyə düşünməyin. Qəti şəkildə bu. Sizə bir şey deyim. Belə deyim. Şirindir nədir? Yəni, şirin nədir? Mənə deyirəm, desəm ki, mənə şirin gətir. Gedib baxacaq, bu nəyə istəyir məndən? Məsələn, sizə desəm ki, desəm söhbət şəkərdir. Şəkər bilirsiniz də nə? Yəni, çay ilə içilən bir şeydir, düzdür, qənd deyil. Deyəndir, gedib mənə şəkər gətirəcəksiniz də siz. Düzdür və deyirəm ki, söhbət, nə bilim, nə deyim,
Başka acı da deyə bilmərəm, çünki şindirəcə. Elə şəkər də götürürəm. Şəkər deyəndə siz konkret gedib mənə şəkər gətirəcəksiniz də, düzdür. Mən söhbəti şəkərə bənzətdim onda. Çünki şəkər var özü. Əlamət deyil, özü var. Söhbəti şəkərə bənzədirəm deyə orada təşbihdən istifadə etdim. Amma söhbət şirindir. Necədir? Verirəm sualı. Və şirin burada əlamətdir. Yəni şirin əlamətdir. Xəbərimiz məcaziləşibdir. Burada metafordur. Yəni şirin olan, nə bilim, çörək şirin ola bilər, çay şirin ola bilər, nə bilim, şirniyyat şirin ola bilər, adından göründüyü kimi. Amma söhbət şirin ola bilməz. Yəni çörəyin mi, çayın mı, o şəkərin mi xüsusiyyəti keçib söhbətin üzərinə. Ona görə də burada metafordan istifadə olunubdur. Cavab metafordur. Nümunə belə verilsəydi ki, söhbət şəkər kimi şəkər kimi şirindir. O zaman təşbih var idi. Yəni baxın, nəyə bənzədirəm söhbəti? Nəyə bənzədirəm şəkərə? Bax, bənzəyən var, bənzədilən var. Bənzətmə qoşması da var, bənzətmə əlaməti də var. Bax, buna nə deyirik biz əlamət? Düzdür? Bəs təşbihlə metaforu biz bir-birindən necə fərqləndirirdik? Bənzəyənlə bənzədiləndən biri olacaqsa, metafor olacaq. Hər ikisi də varsa, təşbih olacaq. Burada deyir ki, şəkər kimi çıxıbdı, deyir söhbət şirindir. Vəssalam, düşünməyin, metafordur. Yəni, cavab olur B variantımız. Ədəbiyyat suallarımızın izahı bu qədər ardının gəlməyini istəyirsinizsə və hansı mövzuda çətinlik çəkirsinizsə, mütləq rəylər hissəsinə yaza bilərsiniz. İzahımızı da bəyənirsinizsə, son olaraq xatırladım. Kanalımıza abunə olmağı unutmayın ki, belə videolarımızın ardı gəlsin. İnşallah imtihanda da hər birinizə uğurlar. Sağ olun.